Axstafada təbii qazdan düzgün istifadə edilmədiyi üçün ev partlayıb. Hadisə rayonun Vurğun qəsəbəsində Cəmaləddin Rızaevin mənzilində qeydə alınıb. Evdə olan ailə qaz sobasını yandırmaq istəyərkən qəfil partlayış baş verib. Xoşbəxtlikdən evdə yanğın olmayıb. Partlayış zamanı evdə olan 1955-ci il təvəllüdlü Cəmaləddin Rızaev və onun həyat yoldaşı Məzahir Rızaevə yanıq xəsarətləri ilə Axstafa Mərkəzi Rayon Xəstəxanasına çatdırılıblar. Ailənin yaxın qohumu partlayışın qaz sızmasından baş verdiyini deyib. Valla onu deyəmə, ehtiyatsızlıq, qaz sızmaq bilinmir. Hələ özləri reanimasiyadan bilinmir. Xəsarət alanlar rayon xəstəxanasının reanimasiya şöbəsinə yerləşdiriliblər. Həkim yaralıların vəziyyətini orta ağır kimi qiymətləndirib. Partlayışdan sonra, qaz partlayışından sonra xəsarət almış 2 nəfər zərər çəkən qəbul olunmuşdur. Onların hər ikisi üzün və hər iki əlin termikalov yanığı diaqnozuna reanimasiya şöbəsinə yerləşdirilmişdir. Hal-hazırda xəstələrin vəziyyəti orta ağırdır və bütün reanimasiya tədbirləri xəstələrə davam etdirilir. Azərqazın rayon şöbəsinə isə bildiriblər ki, hələlik hadisənin hansı şəraitdə və nədən baş verdiyi araşdırılır. Şəmsdan Fikrətli, Kamran Əskiparalı, Rüfət Tağıyev, Dünya TV.